adımlı meselelerdir. Yani iki misal duracak. Leyla'nın 55 karandaşı var. Başa düşürüm ki bu kızın neçə karandaşı var? 55 karandaşı var. O 15 karandaşı bacısını verdi. İndi bak, Leyla'nın karandaşları arttı, azaldı. Azaldı. Demek ki, hansı en elbette? Çıkma. Leyla'nın 10 yazdım. 50. Biranı varid. 55 karançasım. 15 tane stresli verdi. Zeynep. Yani çıkışı 15. Cevap içeriye. Zeynep. Her yedi kavamı okuyan. Anası ona 20 karanç hediye aldı. Bu qızın neçə karandaşı qalmışdı? 40. Anasına hədiyyə verəndən sonra karandaşları çoxaldı, azaldı. Çoxaldı. Deməli, hansısa əməl olar. Toplama. 3 karandaşı var idi. Anası 20 karandaşla verəndən sonra 60 karandaş oldu. Deməli, baxın biz nəyə diqqət elədik? Məsələdə yazılan sözlərə, açar sözlərə cama. 55 karandaşdan 15-ini faiz şükran. Çünki kiməsə verdinsə qardaşlar, azaldı məbləğ. Ana səna 20 qardaşla hədiyyə aldı, sonra kimsəm elə hədiyyə qardaş gətirəndə mənim qardaşlarımın sayı çoxalır. Deməli o zaman üstə gələndir. Yaxşı? Bax birinci addımımız, ikinci addımımız. İnsanlardan sonra nə yazırıq? Cavab. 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 Cavab neylərin cevab. atda hələ taşı vardı. Əla. Leylanın